gördük hamınızı. Mən bugün sizinlə soyuducunu necə orqanizə elədiyimdən, necə təmizlədiyimdən danışacağım. Qızlar, mən əvvəlcə sizə demək istəyirəm ki, mən soyuducunu içərisinə, yəni bu yeməyə aid olduğu üçün kimyəvi vasitələrdən istifadə eləmirəm. Sadəcə soda ilə, sirkə ilə yuyuram bu içəri tərəflərini. Amma bu qabları isə çıxardıram, şampunluyuram, təzədən qoyuram. İndi isə keçək necə elədiyim haqqında danışaq, görək necə təmizləyirəm. Sim. Ah, sim. Arrasa. Arrasa.
Qızlar, buranı çəkməyə ehtiyac bilmədim, çünki hamıda olduğu kimi burada meyvə və tərəvəzlər var. Qeyri-adi bir şey eləməmişəm orada. Qızlar, mənim soyuducu haqqında videom bu qədər idi. Əgər videomu bəyənsəniz, bəyənməyi və abunə olmağı unutmayın. Hamınıza təşəkkür edirəm.